Ukraynanın Xarkov şəhərində küçə döyüşləri zamanı bir azərbaycanlı həlak olub. Bu barədə Azərbaycanın Ukraynadakı konsulluğunda olan İctimai Siyasi Proseslər və Beynəlxalq Araşdırmalar Mərkəzinin sədri Samir Adıgözəlli bildirib. Hazırda şəhərdə ağır döyüşlərin getdiyini deyən Adıgözəlli qeyd edib ki, ölən şəxs Azərbaycandan qonaq gəlib və küçədə atışma zamanı güllələnib. O, həmçinin vurğulayıb ki, ötən gecə Odessa şəhərini tərk etmək istəyən həmvətənlərimizin avtomobil karvanı diversiya qrupu tərəfindən atəşə tutulub. Nəticədə 3 azərbaycanlı dünyasını dəyişib. Onlar Rəhim İsmailov, Qabil İsmailov və Nemət İsmailovdur. Həmin 3 şəxs yaxın qohumdular. Xatırladaq ki, ötən gecə Odessa şəhərini tərk etmək istəyən həmvətənlərimizin avtomobil karvanı diversiya qrupu tərəfindən atəşə tutulub. Nəticədə 3 azərbaycanlı dünyasını dəyişib. Əlavə olaraq bildirək ki, Ukraynanın xalq rəssamı Katib Məmmədovun qardaşı oğlu güllələnib. Adıgözəlli məlumat verir ki, həmin şəxs tələbədir, lakin hazırda atışma olduğundan küçədən onun meydini götürmək mümkün deyil. Hadisə təxminən 1 saat əvvəl baş verib.